Salamlar hər kəsə, yeni videomuza xoş gəldiniz. Bugünkü videomuzun mövzusu olacaq İngilis dilində ən çox işlənən, amma çoxlarının bilmədiyi 10 sifət. Sifətləri keçməmişdən qabaq sizə deyim ki, bu sifətlər çox işlənir İngilis dilində. Bəzi adamlar bilir, bəzi adamlar bilmir. Yəni, əgər siz də baxsanız, desəz ki, Nizat burada nə var ki, bunu bilməyən var ki, əgər sualını özünüzə verirsinizsə, cavabı var. Hətta çoxdur deyərdim, ona görə bu videonu çəkmişəm. Nəysə, başlayaq sifətləri bir-bir öyrənməyə. Birinci söz, awesome. Awesome, fikir versəz, Amerikan İngilisində daha çox işlənir. Mənası, mükəmməl, super, bomba, peçat. I watched the last Spider-Man movie and it was awesome. Axırıncı Spider-Man kinosuna baxdım, bombaydı. Peçat idi. I love Nijar, he has awesome videos. Nijatı çox sevirəm, super videolar var. Nəysə də, başa düşdüyüz, awesome, yəni çox super, mükəmməl şeylərə awesome deyirlər. Hətta deyərdim, Amerikalılar bu sözü normadan çox işlədirlər. Əgər Amerika İngilisini eşitmişsinizsə, onlara çox qulaq asırsınızsa, bu sözü çox eşitmiş olacaqsınız. İkinci söz olacaq, mean və ya rude. Mean əslində fail kimi məna daşımaq deməkdir İngilis dilində, amma mean həm də sifət kimi olur. Sifət kimi olanda İngilis dilində kobud deməkdir. Məsələn, you are a very mean person. Sən çox kobud insansan. Elə əgər kimsə xətrinizə dəyirsə və ya kimsə kiməsə ağır söz deyirsə ya düzgün hərəkət eləmirsə, siz onlara bu sözü deyə bilərsən. You are a very mean person. Çox kobud adamsan. Və ya deyə bilərsiniz, you are a very rude person. Çox kobud adamsan. You should never be mean to your parents. Valideynlərinizdən heç vaxt kobud olmamalısınız. Bu şey keçirəm həyat məsləhətlərinə. Növbəti sözümüz olacaq, recent. Recent bizim dildə təzəlikcə, yenilikcə və ya son, axırıncı mənasını daşıyır. Məsələn, according to the recent news, there will be presidential elections in Azerbaijan. Sonuncu və ya axırıncı xəbərlərə görə Azərbaycanda prezident seçkiləri olacaq. I recently came to Baku from New York. Mən təzəlikcə New Yorkdan Bakıya gəldim. Kaş helə olaydı, amma axırıncı dəfə New Yorkda 2013-cü ildə olmuşam. Reklamlar. Bu reklam deyildi, özüm reklam eləmirəm. Yəni, gördüyünüz kimi, recent həm axırıncı, həm təzəlikcə və yəni, ən aktual, ən axırıncı olan bir şey deməkdir. Məsələn, recent updates. Recent updates, recent updates on your phone. Telefonunuzda ən son olan yenilənmələr. Recent, ən son yenilənmə, recent updates. Növbəti söz olacaq, major. Major həm böyük deməkdir, isim kimi isə major ixtisas deməkdir. Yəni, your major, yəni sənin ixtisasın. My major is accounting and audit. Mənim ixtisasım, mühasibunu niyə deyirəm ki, mən sifətlərdən danışam. Nəysə, yaddan çıxardın major ismini, sifətə fokus olaq. Major, ümumiyyətcə, big deməkdir. Yəni, böyük və ya çoxluq. Smoking is one of the major reasons for breast cancer. Sigaret çəkmək ağciyər xərçənginin ən böyük səbəblərindən biridir. All the major news portals are talking about Nijat's videos. Bütün böyük xəbər portalları Nijat'ın videolarından danışır. ya da yazır. Çünki onlar danışmırlar, onlar yazırlar. Növbəti sözümüz olacaq local. Local ümumiyyətcə yerli deməkdir. Və local sözünü location sözü ilə də yadda saxlaya bilərsiniz. Location hansı ki yer deməkdir. Məsələn, Google Maps-də location noqtası olur. Basanda öz yeriniz görünür. Location, local. In Baku, local people are very kind and generous. Bakıda yerli əhali çox əlaçıq və mehribandılar. Yəni, bu əslində 90% Azərbaycan şəhərlərində, rayonlarında belədir məncə. Mən özüm olsun dağdamlıyam, Bakılı deyiləm. Növbəti sözümüz olacaq, public. Public ümumiyyətcə ictimai deməkdir. İctimai, public places, ictimai yerlər. Əgər ictimainin kanaldan başqa nə olduğunu bilmirsiniz, sonda gedin Azərbaycan dilini öyrənin bu videoya baxmaqdansa. Zarafat edirəm. İctimai yerlər, yəni ümumiyyətcə burada tək sən yox, səninlə bərabər bütün icma. İctimai sözü icma sözündən gəlir də, yox. İctimai yer o deməkdir ki, həmin yerdə səndən başqa digərləri də olur. Hansı ki, sən onları tanımırsan və hamınız bir yerdə istirahat edirsiniz və ya yemək yersiniz. Bu, bizim ticarət mərkəzləri ola bilər, restoranlar ola bilər, kafelər ola bilər. Yəni, adi Targovik küçəsində də ola bilər.
Ümumiyyətcə, çölə çıxdınızsa, siz ictimai yerə daxil olursunuz. Nə isə Azərbaycan dil dərsi bəsdir ki, sən ingilis dilini. Public sözünə məsələn cümlə deyə bilərik. It's already prohibited to smoke in public places in Azerbaijan. Azərbaycanda artıq ictimai yerlərdə siqaret çəkmək qadağandır. Kстати, bu videoda iki dəfə siqaret sözü demişəm, bilmirəm niyə. I don't like people who talk loud in public. Mən ictimai yerlərdə və ictimaiyyətdə bərkdən danışan adamları sevmirəm. Əslində o insanlardan biri mənim, çünki mənim səsim biraz çox yüksək tembrlidir. Hərdən olur mən doğrudan çox bərk danışıram, özümdə xəbər olmadan. Növbəti sözümüz olacaq national. National ümumiyyətcə milli deməkdir və national-ın yanına inter artırsaz, komanda yox, international, bu artıq olur beynəlxalq, yəni dünya üzrə. Bizə lazım olan sözsə international yox, national-dır. National milli deməkdir. Novruz is our national holiday. Novruz bizim milli bayramımızdır. Azerbaijani national team won 50 gold medals in Beijing Olympic Games. Azərbaycan milli komandası Pekin Olimpiya oyunlarında 50 qızıl medal uddu. Əslində bilmirəm bu düzdür yoxsa yox. Yəni 50 rəqəmini mən özüm qoymuşam ora. Növbəti sözümüz olacaq available. Available Azərbaycan dilində uyğun deməkdir. Gəlin bu sözü sizə başa salın nə mənada uyğun. Siz həyatınızda ya məşğul ola bilərsiniz, ya da ki boş bekar ola bilərsiniz. Əgər kimsə sizə zəng eləyirsə və deyirsə, "Nicat, görüşə bilərik bu gün?" Siz məşğul olsanız deyəcəksiniz ki, "Yox, mən məşğulam, vaxtım yoxdur." Yox, əgər siz görüşməyə uyğunsuzsa, siz onda deyəcəksiniz, "Yes, I am available to meet." Bəli, mən görüşmək üçün uyğunam. Yəni bizim dildə mən boşam, bekaram. Ya da deyə bilərsiniz, "Oh, I'm sorry. I am totally busy tonight. I'll be available tomorrow." A, bağışlayın, mən bu gecə təmiz məşğulam, ancaq sabah uyğun olacam. Sabah boş olacam, ya sabah bekar olacam. Növbəti sözümüz olacaq familiar. Familiar Azərbaycan dilində tanış deməkdir. You look very familiar to me. Nəsə mənə tanış gəlirsən. I'm not familiar with him. Mən ondan tanış deyiləm. Yəni, onu tanımıram. My dad is not familiar with computers. Mənim atam kompüterlərlə tanış deyil. Bu mənada ingilis dilində o vaxt işlədirik ki, yəni mənim atam kompüterlərdən elə də başa çıxmır, mışqanı tərsinə tutur, nə bilim, klaviaturada gec yazır, belə şeylər olur, yəni. Amma maşallah, ucə atalar, analar, nənələr yavaş-yavaş digitallaşırlar. Touchscreen telefonlar alırlar, WhatsApp-a girirlər, Facebook-a girirlər, bəli. Və bugün üçün olan axırıncı söz entire. Entire Azərbaycan dilində bütöv və ya bütün deməkdir. Yəni, nə isə tam bütövlüklə demək istəyirsinizsə, istədiyiniz sözün qarşısına entire sözü atırsınız. Məsələn, I can eat the entire pizza in 1 minute. Mən bir dəqiqə içində bütün pizzanı yiyə bilərəm. Entire Azerbaijan is watching me right now. Bütün Azərbaycan bu dəqiqə mənə baxır. Bir gün hər olacaq. Ümid edirəm. I want to see the entire world happy. Bütün dünyanı xoşbəxt görmək istəyirəm. Elə bu cümlə ilə də videonu bitirmək istəyirəm. Baxdığınız üçün təşəkkürlər. Əgər bu video sizə kömək oldusa, əvvəlki sözləri yaxşılaşdırıb, yenilərini öyrəndinizsə, nə gözəl. Zəhmət olmasa, öz rəylərinizi aşağıda bildirin ki, biz də videolarımızı sizin üçün daha yaxşı eləyək. Çox sağ olun, gələn görüşlərə dək.